Məsələ nömrə 321. Adi kəsrin surətini kvadrata yüksəlsək, məxrəcini isə bir vahid kiçilsək, ikiyə bərabər kəsr alınar. Əgər həmin kəsrin surətini bir vahid kiçilsək, məxrəcini isə bir vahid böyüksək, onda 1/4-ə bərabər kəsr alınar. Həmin kəsri tapın. Adi kəsr verilib, x bölünsün y. Həmin kəsrin surətini kvadrata yüksəlsək, məxrəcini bir vahid kiçilsək, y çıxdı, 1 bərabərdir, 2-yə bərabər kəsr alınır. Əgər həmin kəsrin surətini bir vahid kiçilsək, məxrəcini isə bir vahid böyütsək, onda 1/4-ə bərabər kəsr alınır. Həmin kəsri tapın. Bu tənlilər sistemini həll etsək, həmin kəsri tapacaq. Birinci tənlikdən alırıq ki, x kvadratı bərabərdir 2, y çıxılsın 1-ə. İkinci tənlikdən alırıq. 4x çıx 1 bərabərdir y üstə gəl 1-ə. Birinci tənliyi 2-yə bölsək, x kvadratı böl 2 bərabərdir y çıx 1. İkincini saxlayaq olduğu kimi. 4x çıx 1 bərabərdir y çıx 1. Əgər bu tənlilər tərəf-tərəfə çıxsaq, x kvadratı böl 2 çıx 4 x çıx 1 bərabərdir y çıx 1 çıxılsın y çıx 1. X kvadratı böl 2 çıx 4 x çıx 1 bərabərdir y-lər gedir mənfi 2-yə. İndi bu tən 2-yə vursaq, x kvadratı çıx 8 x çıx 1, bunu da keçirsək buna üstə gəl 4 bərabərdir 0. X kvadratı çıx 8 x çıx 8 üstə gəl 4 çıx 4 bərabərdir, yox, üstə gəl 12, üstə gəl 12 bərabərdir 0-a. Bu kvadrat tənliyi həll edəcək, x 1 2 bərabərdir 8 plus minus kök altında 64 çıx 4-dən 12 48 bölünsün 2-yə. Bu da bərabərdir 8 plus minus kök altında 64 çıx 48 elir 16, 16-dan da kök çıxır 4 bölünsün 2. Deməli x1 bərabərdir 8-də 12 bölü 2 6, x2 bərabərdir 4 bölü 2 2-yə. Onda y1 bərabər olacaq. Bu tənliklərdən birində x yerinə qoysaq, tutaq ki, bu tənliyi də qoyaq və yaxud burada qoyaq yerinə. y1 bərabər olacaq. 4x çıx 1 çıxılsın 1. Bu da bərabərdir. Əgər x 6-dırsa, 6 çıx 1, 5, 4 vur 5, 20, 20 çıx 1, 19. Y 2 isə bərabərdir. 4 vurulsun 2 çıx 1, 1, yəni 4 çıx 1, 3. Onda deməli kəsr olur, ya olur 6 bölünsün 19, ikinci kəsr olur 3-də 2.